keçdi oyunun üçün. What can you say about the match? First of all, congratulations Shamaki because they took the point. First half, I think that we were much better. We should solve this game. First half, but unfortunately, we conceded goal last second of the first half. Second half, we start bad. After when they score, we wake up. We start to play, but like usual, when you come relaxed inside, you cannot come back. İlk öncə olaraq Şamaxı təbrik edirəm xal götürdüklərinə görə. Birinci hissəni müqayisə eləsə ikinci hissədən daha yaxşı oynadıq. Mən deyə bilərdim ki, artıq oyunun taleyini birinci hissədə həll eləməli idi, amma Şamaxı birinci hissənin sonlarında qol vurdu. İkinci hissə rəqib qol vurduqdan sonra sanki biz ayıldıq, amma artıq biraz gec idi və onu deyə bilərəm ki, rahat şəkildə oyuna yanaşmamalıyıq. Ardıcıl üçüncü oyundakı müdafiədə boşluqlar hiss olunur. Bunun səbəbi nədir və necə aradan qalxmalıdır bu? Two games in a row that we have problems in the defense. How do you think to solve these problems? Well, look, like I said, today I cannot say that we have problem in defense. One shoot from outside and one cross, you know. They shoot two times in our frame and they score from two shoots. Bu gün üçün mən deməzdim ki, müdafiəmizdə problemlər var. Sadəcə rəqibin qapımıza iki çərçivəyə iki zərbə oldu, ikisi də qol oldu. Birini cərimə meydançasından kənarına, digəri isə asmadan sonra qol oldu. Mən deməzdim ki, bu gün müdafiəmiz pis çıxış elədi. Son olaraq istəyərdim ki, İrlandiya səfəri barəsində düşüncələri nədir, gözləntilər? What do you think about Ireland team and what do you expect from this match against St. Patrick? There is no easy opponent in Europe. This team is good. We expect two tough game, and I hope that after these two matches that we will be this team who will celebrate. Mən onu deyə bilərəm ki, Avropada asan komanda yoxdur, amma ümid edirəm ki, bu iki oyunun nəticəsində mərhələni keçən biz olacaq, qələbəni qeyd edən tərəf biz olacaq. Təşəkkürlər, uğurlar. Thanks a lot and good luck.